Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev aprelin 2-sində Səudiyyə Ərəbistanı Krallığının sərhəd xidmətinin baş direktoru Zümeyim bin Cüveybir Əs-Səvvatın başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. Azərbaycan Respublikası ilə Səudiyyə Ərəbistanı Krallığı arasında əməkdaşlıq və dostluq münasibətlərinin müxtəlif sahələrdə uğurla inkişaf etdiyini vurğulayan dövlətimizin başçısı, bu əməkdaşlığın ölkələrimizin sərhəd xidmətləri arasında əlaqələrin inkişafına da müsbət təsir edəcəyinə əminliyini bildirib. Prezident İlham Əliyev ikitərəfli münasibətlərin inkişafında siyasi və iqtisadi əlaqələrlə yanaşı təhlükəsizlik məsələlərində mühüm əhəmiyyət daşıdığını qeyd edib. Hər bir ölkənin təhlükəsizliyinin təmin olunmasında sərhəd xidmətinin önəmini qeyd edən dövlətimizin başçısı, ölkələrimizin müvafiq qurumlar arasında əməkdaşlığın inkişaf edəcəyinə ümidvar olduğunu bildirib. Paytaxtımıza gedən böyük inkişaf proseslərinin şahid olduqlarını deyən Səudiyyə Ərəbistanı Krallığının sərhəd xidmətinin baş direktoru Zümeyim bin Cüveybir Əs-Səvvat, dost Azərbaycanın son illər əldə etdiyi yüksək nailiyyətlərə sevindiklərini vurğuladı. Zümeyim bin Cüveybir Əs-Səvvat ölkələrimizin sərhəd xidmətləri arasında əməkdaşlığın yaxın gələcəkdə inkişaf etdiriləcəyinə və bu sahədə qarşılıqlı əlaqələrin Səudiyyə Ərəbistanı Krallığı ilə Azərbaycan arasında ikitərəfli münasibətlərin daha da möhkəmləndirilməsi işinə öz töhfəsini verəcəyinə əminliyini bildirib.